dilə Dil telefon idarə etmək mümkün olacaq. Əlillər üçün alimlərin yeni kəşfi. Algumental şirkətinin proqram mühəndisi Corbin Hallwill əlilliyi olan insanlar üçün yeni cihaz kəşf edib. Medicalmedia.az xəbər verir ki, cihaz insanlara dilləri ilə telefonları, planşetləri və noutbukları idarə etməyə imkan verəcək. Şirkət rəsmiləri qeyd edib ki, Mousepad adlanan bu cihaz əlilliyi olanlar, xüsusilə də əlləri zəif və ya iflic olanlar üçün faydalı vasitə kimi yaradılıb cihaz standart butu siçanı kimi cihazlara qoşula biləcək deyə şirkət rəsmisi bildirib. Hailwell bildirib ki, mexanik və ya cərrah kimi əlləri məşğul olan şəxslər də bu cihazdan istifadə edə bilərlər. Eyni zamanda şirkət bu cihazı beynəlxalq kosmik stansiyada sınaqdan keçirmək üçün kosmonaftlara da təklif edib. Vurğulanıb ki, cihaz diş düzəltdirərkən çox istifadə edilən eyni diş dərəcəli material olan qatrandan hazırlanıb. Qeyd edək ki, təsisçilər iflic olan insanların ehtiyaclarına uyğun Özgün texnologiyanı tapmaq üçün mübarizə apardıqdan sonra bu cihazı hazırlayıblar və ilin sonunda cəmiyyətə təqdim olunacağını söyləyiblər.